Milli Hidrometeorologiya Xidməti gözlənilən güclü küləklə bağlı əhaliyə sarı və narıncı xəbərdarlıq verib. Xəbərdarlıqda deyilir: Oktyabrın 29-u gündüzdən 30-u gündüzə qədər Bakıda və Abşeron yarımadasında eyni zamanda əksər bölgələrdə gözlənilən küləkli hava ilə bağlı sarı və narıncı xəbərdarlıq edilir. Bakıda və Abşeronda eləcə də Balakən, Qaxsa, Qatala, Şəki, Neftçala, Bərdə, Tərtər, Mingəçevir, Ağdam, Yevlax, Gəncə, Samux, Goranboy, Naftalan, Qazax, Ağstafa, Tovuz, Şəmkir, Daşkəsən, Qusar, Xızıda narıncı xəbərdarlığa uyğun olaraq şimal-qərb küləyi əsəcək. Küləyin sürəti bəzi yerlərdə saniyədə 20-28 metrə çatacaq. Ölkənin digər bölgələrində isə sarı xəbərdarlığa uyğun olaraq qərb küləyinin sürəti bəzi yerlərdə saniyədə 20 metr təşkil edəcək. Nazirlik güclü küləkli havada əhalini ehtiyatlı olmağa, hündür binaların, reklam lövhələrinin, ağacların altında dayanmamağa və avtomobillərini park etməməyə çağırır. Ciddi təhlükə olduqda isə 112 qaynar xəttə zəng edə bilərsiniz.